Milli Məclisdə 2023-cü ilin dövlət büdcəsi zərfinə daxil olan qanun layihələrinin müzakirəsi davam edir. 3 günlük müzakirələrin ikinci günündə millət vəkilləri dövlət büdcəsi layihəsi ətrafında müzakirələr apardılar. Qeyd edək ki, gələn ilin dövlət büdcəsinin həm gəlirləri, həm də xərcləri rekord həcmə satıb. 2023-cü ildə büdcə gəlirləri 30,7 milyard manat, xərcləri isə 33,3 milyard manat məbləğində proqnozlaşdırılır. Əsasən dövlət büdcəsinin xərc hissəsinə baxdıqda isə əsas məsələlərdən biri ölkəmizi qarşıda duran əsas məqsədlərin həyata keçirilməsi ilə bağlıdır. Çünki qarşıda bizi 2020-ci ilin noyabr ayında qələbə əldə etdikdən sonra çox böyük bir məsələ, yəni işğaldan azad etdiyimiz əraziləri bərpa etmək, qurmaq, yaratmaqla bağlı olan çağırışlar, eyni zamanda qonşularımızda baş verən müharibələr nəticəsində məhsul qıtlığı ilə bağlı kənd təsərrüfat məhsullarına olan ehtiyacların ödənilməsi, digər bir tərəfdən ölkəmizdə və xüsusilə də sərhədlərimizdə təhlükəsizliyin təmin olunması ilə bağlı aparılan orduculuğu, quruculuğu prosesləri və eyni zamanda Azərbaycan dövlətinin apardığı siyasətin əsas episentrində olan sosial müdafiənin gücləndirilməsi ilə bağlı olan xərclərdir. İcbari tibbi sığorta ölkəmizdə uğurla həyata keçirilir və əhalinin məmunluğu get-gedə icbari sığortadan artır. Xəstəliklərin böyük qrupu artıq əhatə olunubdur icbari tibbi sığorta ilə. Ancaq bir qrup xəstəliklər var ki, icbari tibbi sığorta ilə əhatə olunmuyubdur. Onlar arasında onkoloji xəstəlikləri mən xüsusilə qeyd eləmək istəyirəm. Bu günlər icbari tibbi sığorta fondunun imkanları yüksəlibdir və o imkan verir ki, icbari tibbi sığorta onkoloji xəstəlikləri də əhatə etsin. Onkoloji xəstəliklərin icbari sığorta, tibbi sığortada olmaması bu xəstəliklərin adekvat müalicəsinə maneçilik törədir və insanlar arasında haqlı olaraq narazılıq yaradır. Hazırlanan büdcə zərfinin çox ciddi bir hissəsinin sosial yönünlü olması bir daha göstərir ki, Azərbaycan dövləti mütəmadi olaraq sosial siyasətin davamlılıq prinsipində həyat hansısa geri addım atmayacaq. Bu addımı əhalinin, vətəndaşlarının daha daima dövlətin diqqət mərkəzində olduğuna bariz bir nümunədir. Sənəddə göstərilir ki, 2023-cü ildə bu məqsədlərdə 15,2 milyard manat vəsait nəzərdə tutulur. Bu keçən ilkindən nisbətən 9,1% çoxdur. Ümumiyyətlə isə bu büdcənin 45%-nin sosial yönümlü olması dövlətimizin vətəndaşlarının qayğısını göstəricidir və bu rəqəm sevindiricidir. Büdcə layihəsinin müdafiə və təhlükəsizliyə ayrılan xərclər 5,3 milyard manat olmaqla dövlət büdcəsinin xərclərinin 16,3%-ni təşkil edir. Müdafiə xərclərinin artırılması müzəffər ordumuzu daha döyüşkən, modern olmasını və müasir silahlarla təchiz etdirməkdir. Bu, mütləq lazımdır. Düşmənimiz adekvat deyil, diqqətimiz zəifləməməlidir. İkincisi, dünya qeyri-sabitdir, xüsusilə dost saydığımız, dini bizimlə bir olan, qonşu bizə dayanmadan təhdid edirsə, qarşısında müasir Azərbaycan silahlı qüvvələrinin olduğunu görməlidir. Sosial sferi ayrılan rəqəmlər. Rəqəmlər bizə məlumdur. 2023-cü ildən 2022-ci ilə müqayisədə sosial yönlü xərclər 9,3%, əhalinin sosial müdafiəsi və sosial təminat xərclərini isə 18,4% artıq vəsait ayrılıb. Bu sahə hökumətin xüsusi diqqətindədir. Qarşımızdakı ildə də Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi xətti ilə bu uğurlu siyasət davam edəcək. Əsas da xəssas kontingent, şəhid əlləri və müharibə iştirakçıları ilə bağlı. 2023-cü ilin dövlət büdcəsinin layihəsi növbəti ildə ölkəmizin qarşısında duran çağırışlara, dövlətimizin təhlükəsizliyinə cavab verən, əhalinin sosial müdafiəsinin gücləndirilməsinə xidmət edən bir sənəddir. İnanma demək olar ki, əhalinin sosial müdafiəsini dövlət qurumlarının normal fəaliyyəti üçün qeyri-neft sektorunun aparıcı amilə çevirmək strategiyası ilə uğurla həyata keçirilir. Biz artıq 2 ildir ki, Qarabağımıza qayıtmışıq və indi öz yurdumuzu, öz evimizi tikirik. Ermənistan 30 ilə yaxın işğal altında saxladığı, bu dövr ərzində tamamilə dağıtdığı, tavan etdiyi kənd və qəsəbələrimizi, şəhərlərimizi yenidən qururuq və möhtərəm prezidentimizin qeyd etdiyi kimi
öz yurdlarımızı dirçəldirik. İnsan kapitalının rəqabət qabiliyyətinin artırılması istiqamətində səylərimizi artırmalıdır. Çünki bizim büdcəmizin xeyli hissəsi cari xərclər büdcəsidir. Biz cari xərclər artırmaqla yanaşı, gələcəyə də sərmayə qoyulması haqqında ciddi fikirləşməliyik. Bu nöqtəyə nəzərdən hesab edirəm ki, Azərbaycanda 2013-cü il 24 oktyabr tarixli xüsusi Prezident sərəncamı işləyən hazırlanmış Azərbaycan Respublikasının təhsil inkişaf ilə dövrə strategiyasını yenidən 2023-2030-cu illər üzrə işlənilsin və bu yeni prinsiplər əsasında deməli, elmə, təhsilə ayrılan vəsaitin indi ümumi daxili məhsulun 4%-dən 6%-nə qədər artırılması istiqamətində mərhələlərlə addımlar atılsın. Əgər belə bir addım atılsa, onda təhsildə çalışanların həm əmək haqqı, orta əmək haqqından yüksəyə qalxacaq, həm də təhsilin maddi texniki bazasının möhkəmlənmə istiqamətində ciddi addımlar atmaq mümkün olacaq. Müxtəlif sahələr üzrə dövlət proqramlarının həyata keçməsinə nəzarətin həddindən artıq gücləndirilməsinə ehtiyac var. Çünki mədəniyyət sahəsi ilə bağlı bir neçə il əvvəl, bir müddət əvvəl bir neçə proqram həyata keçirilib. Proqramlar başa çatıb. Kino ilə bağlı, teatrla bağlı, tarix mədəniyyət abidələri ilə bağlı. Amma biz proqrama baxdığımız zaman görürük ki, proqramda nəzərdə tutulan məsələlərin bir hissəsi, bir xeyl hissəsi var ki, hələ də öz həllini tapmayıb, amma proqram bitib. Büdcə zərfinə daxil olan qanun layihələrinin noyabrın 18-də ilk oxunuşda qəbul ediləcəyi gözlənilir.